Dekabrın 21-dən qış artıq öz mübarək qədəmlərini ölkəmizə qoydu. Ancaq şəhərimizə yağan yağış və qar o xarici ölkələrdə gördüyünüz romantika ab-havasını yaratmır. Kanalizasiya suları altında qalan evlər, yollar, küçələr yaradır. Şəhərə yağış yağan kimi bütün problemlər hamısı bir-bir üzə çıxır və məlum olur ki, şəhərin kanalizasiya sistemi normal qaydada işləmir və onlar yağış sularına tab gətirməyərək dolub daşırlar. 1-ci mədən 25-ci korpus sakinlərini də narahat edən elə bu məsələdir. Azərsu önündə etiraz aksiyası keçirən sakinlər deyir ki, hamının evində uşağı, xəstəsi var, heç birimiz ayağımızı evimizdən çölə ata bilmirik. Evlərimiz suyun içində, küçəmizdə isə əməlli başlı çay axır. Daha ətraflı onların öz dilindən eşidək. 4 dənə açıq əməliyyat olmuşam burada, bax, bax. Həyət, qaza, bütün sudur. Kanalizasiya, suyu çıxıb. Oldu, nə dedilər? Həm nümayəndədən bir nəfər apardı, bax, 50-dir. Əskər atasını ona aparmadılar, çəlki, qoy sözünü desinlər. Aşağı düşmədi, bizi saymadı, 3 nəfər adam qaldırdılar. 3 saatdır da biz bu cürə olur. Nə bizi nəzərə alırlar, nə bir eşidirlər, heç sözümüzə də baxmırlar. Birinci mədən 25-ci korpusda yaşayırıq. Bizim kanalizasiyadan da əvvəl durbalardan yağışın suyu yox, kanalizasiyaların suyu daşıb bütün həyatımızı bərbat hala salıb. Biz burada çəkilik. Telefonda çəkib də gətirmişik. Biz neçə dəfə Azəri suya şikayət eləmişik. Bizim suya baxmırlar, bizim şikayətimizə baxmırlar. Sənə qurban olun, bunu verin televizora, bəlkə aidiyyət qurumlarına, bəlkə bizim şikayətə baxırlar. Bir demofasyonu baxırlar, getmiş açıq. Sən anla, bir məni çək, yardıma çək. Elə gülmə, gəlmə, gəlmə. Bu nə hal vəziyyət? Bir dənə zəhmət olmasa, bir dənə xayiş edirəm. Maska ilə birimlə danışın, biraz zəhmət olmasa. Biz artıq 2 ilə yaxındır ki, əziyyət çəkirik, özünəki və itin zülümün çəkirik, əziyyət çəkmirik. Ayırıblar, baba Azərsunu şirkətin gətirib qoyublar bura, bura dövlət pul ayırır, biz bunu yaxşı bilirik, hər yerə pul ayrılır. Amma bunlar özlərinin imarətləri üçün ayırır o pulu, yeyirlər, basıb zamanın pulunu yeyirlər. Hansına zəng eləyirik, 3 saatdir bir dənə nümayəndə. Problemimiz nədir? Bizim problemimiz kanalizasiya sistemidir, ümumiyyətlə yoldur, kanalizasiyadır, kesindədir. Evimizdəki uşaq, ümumiyyətlə nə hazırlığa qoya bilirik, nə dərsə qoya bilirik, nə həkmə apara bilirik, nə maşınla girib çıxmaq olur. Mütləq evin altı da dolub və çəkilişlər də var, gerib özünüzdə baxa bilərsiniz. Pis gündəyik. Yəni bu dövlət əgər varsa, niyə görə mən öz zibimdən bu karantin vaxtında əziyyət çəkməliyəm? Bizə xoş deyilə burada diyanaq dövlətlə özü də, kimlərsə özü də. Amma haqqımızı zəng eləyirik qaynar xəttinə, operativ TV-sidir, nə bilim kimlərdir. Baxmırlar heç kimizə. Yəni artıq da əcədə xaric edirik. Ya gəlsinlər, xidmət göstərsinlər, ya da bunlar istifasını versinlər, əllərin çəksinlər bu işdən. Çünki biz zülüm çəkirik. Biz Azərbaycan, bir şəhidimiz məhləmizdən bir şəhid var, bir qonşunun iki dənə oğlu orada döyüşür. Neynəməliyik biz? Canımızı veririk, gedib veririk. Yenə də bizim kimiləri gedir orada döyüşür. Gəlib sabah məni aparsalar, and ola Allah, şəxsən mənim özüm qeydiyyatdan getmişəm, gəlsinlər məni aparsınlar. Amma mən nəyə görə getməliyəm ora ki, mənim burada ailəm üçün zülümün çəkməlidir. Gəlsinlər, artıq dərcədə xaric edirik. Gəlsinlər bizim üstümüzdə nə polis qaldırmaqla, nə əsgər qaldırmaqla deyil. Bizi nə polislə, nə əsgərlə üzrə qoymuyor. Çıxın qabağa o səlahiyyətli nümayəndələr. Gəlsinlər işimizi əl eləsin. Bu boyda cəmaat xəstəsi var evində. Neynəməlidir? Nə yeyib, nə içməlidir? Hələ siz qor gəlmir, küçüyə düşmə mümkün deyil. Xayiş eləm, gedin girin küçüyə. Gör evdən küçüyə düşürsən, evin içində su qaynıyor, kanalizasiyanın suyu. Hara baxırlar? Əgər bu işləmirsə bu kanalizasiya, bu qurum nə üçündür? Kime xidmət eləyir bu qurum? Kanalizasiya üçün nəyə baxır bunda? Qoymasına da bağlasınlar kanalizasiyaları. İşləməsin.